geçmiş pisəldir. Beynəlxalq Bankın İdarə Heyətinin sədri Beynəlxalq Bankda Cahangir Hacıyeva bacısı. 8 aydır ki bizə görüş vermirlər. Sentyabr ayının 8-də mən axırıncı dəfə qardaşımı görmüşəm. Bir neçə vaxt bundan qabaq və hər yeri müraciət eləmişik, iki sayılı məhkəməyə. Onlar bizə qərar veriblər ki, bu bizlik deyil. Apellyasiya məhkəməsinə müraciət etdik, ondan sonra onlar da təsdiq elədilər ki, rayon məhkəməsinin qərarın qüvvədə saxladılar. Dəfələrlə yazmışam, məndə vəkillərdə penitensiara. Axırda rəsmi şəkildə məktub almışam. Deməli, Mir Salih Seyidovdan. O mənə bu məktubu göndərib ki, deməli, nə görüşlərə, nə telefon danışıqlarına məktubiyyət yox. Əlaqədar mən ona görə gəldim bura, çünki bundan sonra mən yenə getdim təcridxanaya, orada mənə yenə də görüş vermədilər. Ona görə bununla əlaqədar mən bugün gəlmişəm bura, penitensiar xidmətinə. Burada görüşdüm, elə Mir Salih müəllimlə bir yerdə görüşdü, qəbul elədi məni. Dedim ki, bax, hal-hazırda vəziyyət bu yerdədir. Deməli, belə qərara gəldik ki, mən bu məktuba əsasən məktub yazım Ceyhun müəllimə. Ceyhun müəllim deməli nazir müavininə ki, bu məktuba baxmayaraq məni yenə buraxmırlar. Mən xahiş edirəm bu məsələni yenidən araşdırsınlar. Çünki mən başa düşmürəm bu nəyə görədir, kim nədən qorxur, kim nədən çəkinir, bu nəyə görə bütün məhbusların görüşü var, telefonları var. Bu Cahangirə nə görüş verirlər, nə də telefon danışıqları verirlər. 8 aydır. Bu nə dərəcədə düzgündür? Bu axı bütün bu hüquqların pozulması deməkdir. İnsan hüquqlarının pozulması. Hamının telefonları, telefon danışığı var. Hamının görüşləri var. Təkcə Cahangirə 17-ci ilin payızından 18-in yaz aylarına qədər 8 ay o vaxtı bizdə görüş olmadı. Nə mənim görüşlərim, nə də telefonlar, nə də o vaxtı vəkillərə görüş verdilər. Orada da heç kim, heç nə mənə başa salmadı. Prokurorluğa da getmişəm, penitensiar xidmətinə də gəlmişəm. Heç kim prokurorluq deyirdi bizdik deyil, penitensiardır, penitensiar deyirdi bizdik deyil, prokurorluqdur. İndi yenə bir arada bir 4-5 ay görüş verdilər. Ondan sonra yenə sentyabrın bu 18 ilin sentyabrın 18-də axırıncı dəfə bizim görüşümüz oldu. Ümumiyyətlə, sizə icazə verilmədiyi müddətdə vəkili vasitəsilə, yəni icazə əlaqə saxlaya bilirsinizmi ki, vəkil onun yanına başqa kimsə gəlirmi həbsxanada, heç kimsə kim onunla görüşürmü orada? Heç kim gəlmir onun yanına, heç kim. Polni izolyasiyadadır. Polni izolyasiyadadır. Heç nə buraxılmır ona, yeməkdən başqa heç nə qəbul eləmirlər. Nə ailəsi ilə telefonla danışa bilir, nə görüşə bilir, ailə üzvlərindən bir dənə mənəm. Biz həmişə görüşürük deyir, ondan onu da vermirlər. Bu təziklər nəyə görədir? Kim nədən qorxur, kim nədən ölür? Mən başa düşmürəm, buna qarşı niyə belə təziklər var? Vəkili ilə görüşə icazə verilir? İndi hal-hazırda verirlər. Onu da vəkillərə də təzik olunur. Əgər bir artıq hərəkət bizim vəkillər eləyirsə, çağırırlar onu vəkillər kollegiyasına ki, biz sizi vəkillikdən məhrum edəcəyik. Hər tərəfdən bizə, hər tərəfdən Cahangirə, bir də Cahangirin ailəsinə təzik gedir. 4 ildir mən, bacısı, qalmışam burada, çıxa bilmirəm. O da Avropa Məhkəməsinin qərarı da var idi ki, mənə verdi ki, qanunsuzdur. Sonra 2 saylı məhkəmədə
qərar verdi ki, qanunsuzdur o mənim burada saxlamağım, saxlanılmağım. Zaloşnik kimi də, zaloşnik. Girov kimi. Girov kimi məni burada saxlayırlar. Mən bilmirəm bəyəm. Belə vəbşi qanun var ki, qardaşın bacısı girov qalsın 4 ildir. Heç yerə çıxa bilmirəm mən. Bu dərəcədə də qanunsuzluq olmaz. Özdə bütün qanunsuzluqlar bir dənə Cahangirin başındadır. Bir dənə Cahangirin başında. Sizcə nəyə görə bu cür davranırlar? Mən başa düşmürəm, biz heç kim, heç birimiz başa düşə bilmirik. Hələ Cahangirlə biz görüşəndə arada 3-4 ay. O özü də deyirdi, mən başa düşmürəm, nəyə görə mənə bu boyda təzikliklər olunur? Nəyə görə? Heç birimiz heç nə başa düşmürəm. Bundan sonra nə etmək fikrindəsiniz? Artık bundan sonra onsuz da mən mübarizəmi dayandırmayacağım. Onsuz da hər yerə yazacağım, hər yerə gedəcəyəm. Onsuz, indi də prokurorluğa gedəcəyəm. Çünki prokurorluq tərəfdən, bəlkə prokurorluq tərəfdən məhdudiyyət qoyulur. Prosta prokurorluğa gedirsən, onlar öz boyunlarına götürmürlər. Yıxırlar penitensiarın boynuna. İndi mən gedəcəyəm, onsuz da mübarizəmi davam elətdirəcəyəm. Bir də son olaraq məktubu göstərərdiniz sizə. Aşa bilərdiniz mi içərisində? Məktub verdik sizə 11-i 4-cü ay 2019.